kurban verilmiş şəhidlərimizin əziz xatirəsini bir dəqiqəlik sükutla yad edək.
fikirləşirəm ki, bütün şəhidlər barədə, yəni Sumqayıt şəhərində olan uşaq ailənin köçüsü deyirlər. Bəli, günləri bizim Azərbaycan ailələrində çox övladlar böyüyür. Çox övladlar dünyaya gəlir. Çox sağ olun, diqqətinizə görə. Təşəkkür edirəm. Cəhri Allah onun atasına, anasına, valideynlərinin hamısına səbir versin. Bizim balalarımız qanları ilə, canları ilə torpaq olur. Şəhidə verilən hörmətdir, qiymətdir, dəyərdir. Özümdə bəzən aparacaqları öz üzərimə götürürəm, ağrı yükü öhdəsindən bir tərəf olsa gəlirəm. Heç bir zaman şəhidən mən olmayacaqdım. Şəhidlər haqqında çox danışa bilərəm. Çünki şəhərdə həm böyük yoldaşım doğrudur, bir xidmət eləmişik. Birbirimizə heç vaxtı görüşəndə, salamlaşan da adımızla müraciət etməmişik. Həmişə uca tutdu başını, silib göz yaşlarını, uca tutdu başını. Mənə söz verdiyinizə görə sizə təşəkkür edirəm. Bunu biraz Sələm jurnalının təsisi və redaktoruyam. Hər zaman şəhid ailələrinin yanındayım, bacardığım qədər. Təmənnasız olaraq bir ədəd jurnal hədiyə edirəm. Mənim də oğlum olardı. Mən sizin yanınızda baş aşağı olmazdım. Mənim iki qız evladım var. Allah hamının balasını, qalanları saxlasın mənimkilər də onun içində. Mənim qızlarım öz vəsait qəhrəman şəhidimizin adına tədbir edək. Siz icazə verirsinizmi? Deməli, görün nə qədər bu şəhidlər ucaqsa, onun tədbirinə də bizdən icazə alınlar. Mən dediyini buyurun. Onlar çox əziyyət çəkdilər. Allah hamısının əziyyətini halal edir.